Əslində onların özlərinin kanalları yaydılar, onu erməni kanalları. Mən izləyirəm onların bir neçəsi üzdə olanları. Orada çox sərt şəkildə onlarla davrandılar. Və mən düşünürəm ki, Paşinyan hökumətinin, xüsusilə Paşinyanın özünün, Qarabağ Azərbaycanın ərazisidir, Azərbaycanın ərazisi 86-16 min kvadrat kilometrdir və sülh gündəliyi ilə bağlı verdiyi mesajlar dan sonra bu prosesi başlatmaq kimi bir istəyi ola bilməz deyə düşünürəm. Mən fikirləşirəm, bu Paşinyanın başlattığı proses deyil. Onun demək olar ki, heç bəlkə də xəbəri yox imiş bu proses. Necə ki, Nemezis abidəsi qoyuldu Yaban mərkəzində, bilirsiniz, Türkiyə, demək ki, Osmanlı Türkiyəsinin, bəli, sərhədlər, Osmanlı Türkiyəsinin paşalarından birinin, ümumiyyətlə paşalarına qarşı, Azərbaycan Xalq Cümhuriyyətinin siyasi xadimlərinə qarşı terror aksiyası həyata keçirilmiş bir təşkilatı adına bir abidə qoyuldu və sonra da təbii ki, Paşinyan özü də sonra da necə geri addım atacaqlarını bilmədilər. İndi onlar demontaj eləməlidirlər. Həm onu demontaj eləməlidirlər, həm də bilirsiniz, ondan əlavə Sagamon Taleriyandı, nədir o teröristin, ayağının altında Tələt Paşanın kəlləsi olan bir heykəl var İravanda. Onu demontaj eləməlidirlər. Qarabağdakı Nijdənin heykəli. Yəni bunlar əslində sülhə istəyirlərsə, sülh gündəliyi istəyirlərsə, bu kimi addımlarla gərginliyi azaltmalıdırlar və mehribançılığı və aradakı anlaşma mühitini artırmalıdırlar. Və elə məhz havadarları da, Ermənistanın havadarları da bunu istəyir ki, anlaşma mühiti oluşmasın, yaranmasın və bu mühitin yaranmasına hər cürə əngəllər törədirlər. Elə bu 400 nəfər erməni zimborunun hərəsinə 20 dollar versələr, o dollar orada çox böyük puldur. 20 dollar versələr, onlar gəlib orada təbii ki, bu fəaliyyət aparalı. Amma hara yoxa çıxdıqları da mənə elə gəlir ki, bunlar erməni gəncləridirsə, haradasa bir üzüm, demək ki, spirtli içkisi tapıblar, orada da məst olublar, mənə elə ki, hansısa bir kənddə. Bir